qrafistlər tərcih elibdirlər, hmm. onu çəkiblər. Dizaynerlər. Designer. Bəli, dizaynerlər hmm. onun şəkilini çəkiblər. Rəsm yapıblar, ya, onu Doğru. çəkiblər. Doğru. Ona 400 min euro xərj ediblər, pul veriblər. Hmm. Nə şəkildə çəkib? 400 kirlər? min. Yalnız sadəcə yazıb 2012 elə ona görə. Qrafistlər buna təəccüb edibl axı, bə, bir də elə bu yazıya görə sən 400 min euro pul verməsən xərcləmsən. Xərc Bunu niyə haş dəplar. Bunə bəzi o intiqada çəkən nə deyirlər ki, diqqət etsən bu 2013-ü elə yazıb şeyi, sən Zayon oxuyursan onu. Zayonunda bu Z etdici yazılan ingilisdə elə bu 2200 yazılır da. Çünki o da o Zayonunda bir oğ var deyib, bundacına o var idi, budur o mənasına olur. Zayon təcə... yəni seyonist. Hmm, Siyonist mənasında. Yəni seyonist. Hmm, yəni yana... şey, sən bu yəni bunla bir ayrı zehni aləmka da da şey, seyonistlərin o yəni dünya olmağın ya dünyanı qurtur. Yəni sən fəlsəfə ilə, nə vasitəsilə, bu sənət vasitəsilə o xalqın zehnini aparırsan zayonistlərin tərəfinə. Hmm, Siyonistlərin tərəfinə. Çox çox gözəl hə, əlaqələndirdiyiz məsələni. Yəni hətta bu məsələnin özü də yenə Gördüyük bu dekabrın 21 əfsanəsində bir siyasi məna tapdı özü üçün bir fasilə çıxar və fasilədən sonra elə söhbətimizə qaldığımız yerdən davam edəcəyik. Belə izləyicilərimiz, inşallah həmişə Allaha inamımız, Allaha təvəkkülümüz və ümidimiz bu e, niyyətlə həyatımıza davam edirik və dekabrın 21-inə bir əfsanə olaraq baxırıq. Amma biz sadəcə burada bu əfsanənin qaynaqlarını araşdırırıq. E, Cənab doktor Qəmbəri ilə birlikdəyəm. Doktor çox gözəl buyurdu. Yəni bir məsələnin e, yenə də müsəlmanları burada bir e, sıxdırmaqla, Sıxışdırmaq müsəlmanları hədəf özləri üçün qərar verməklə gəlib dekabrın 21-isində atırlar ortaya. Biz yenə yenə deyirəm, belə baxanda biz görmürəm, mən özüm, yəni eşitməmişəm televiziyada, mediada, yəni ya, hətta internetlərdə bunu əlaqələndirirlərsinlər İslam dünyası ilə, müsəlmanların terrorizmi ilə, amma siz nə gözəl əlaqələndirdiniz məsələn. Hacı. Bəli, yəni bir hədəf olmasa ə e, bu bunlar axı bəzi o siyasət dairənə çatmaq üçün dünyada dolanırlar. Hər bir kiçik əlamət də tapsalar bu axir zamana uyğun olmalı bir əlamət, onu qabardırlar. Kimsə məndan eləyin çıxartsınlar. Ki əlan qutulur bax dünya qutulur. O axirinci dava ki döyüş ki qopacaqdı deyirlər. 3-cü hmm. beynəmlilər davası olacaq da. Bə. Onu deyirlər o na baz alır. Niyyətün tərvim qutuldu gün sönürü yavaş-yavaş. Ələn deyirlər gündə günəşin yanı üzərində bəzi ləkələr, xallar düşüb qara-qara xallar. O da bu maqnitik o meydanın acura, maqnit mərkəzi. Bəzi ordan o odlar çıqır və yayılır gövə, onlar gəlir dəhir hara yerin üzərinə. Yerin də dövrəsində atmos atmosfer var da cavdi deyillər. Atmosferə dəyil, o onu xumsadır. Təsirsizdir. Komur gələ o zərər yetirə, o xanqıçı yer üzərində yaşayırlar. O həmişə var idi. Həmməşə yəni həmişə şey var təzə bir şeydir əslən o. Əslən təzə bir şey deyil. Ələn NASA-çı var idi, Amerikanın özündədir da NASA. Bir dənə keçər bir məcməəti, e, təşkilat. O, bir keç təşkilatçı ulduzları mütaləəə edir, diqqətlə onları rəsad edir, bunların üzündə çalışır. Onlar deyirlər ki, bunların hamısı yalandır, əfsanədir. Onlar Amerikan özləri Amerika özündə NASA Bəli. C NASA deyir, nə bir qırmızı ulduz yaxınlaşır, bir görmürük. Olsaydı görərdik də onlar Hı. Nə tamindən soraqna az qalla görürlər ki, ulduz nə vaxt gəlib yerə yaxınına aşağı bilər. Doğrudur. Hətta günəşin milyardlar sonra, Bəli, illər sonra sönmə ehtimalı verilir. Bu deyil, illə ehtimalı nə var. Nəinki bu gün sabah neçə milyard Bəli, il sonra yavaş-yavaş sönmə ehtimalı ola ehtimalı bilər. Ehtimalı var o da hələ. Yəni o da olsa hər halda bizim dəqiqəmizdə görə İmam da Zaman əleyhissəlamın gəlişi var, gəlişindən sonra qiyamətin olması var. Bəli, onlar yəni biz o İmam Zaman əleyhissəlam məsələsinə də xahiş edirəm toxunursunuz, yəqin. Bizim o şii əqidəsində qiyamətdən də mütləq bu məsələnin olması bəli, zəruridir. Bəli, bunu da arz edim ki, biz üçüncü bir müsəlmanlıq, bizim kələk əqidəmiz bucür, yəni mütəzəzzil olub eycah oyanacaq, cəh biyanacaq etmək yax. Möhkəm dayanaq əqidəmizin, o inancımızın üzündə ki, bizim peyğəmbərimiz görə nə buyurub? İmamlarımız nə buyurub axir zamana görə? Axir zamana aid olmanın bir sözlə nədir? Bax bir qiyamət var, bəli var qiyamətdə çoxuqlü ittifaqlar düşəcək. Gün sönəcək, ay sönəcək, ulduzlar sönəcək hamısı zəlzələ olacaq. Dekabrın 21-i olmuyorlar. Qiyamət kimsə birinə İmam Zaman əleyhissaləmin gəlişindən uzun Bəli, illər sonra. Ondan qabaq, ondan öncə bizim İmam Zaman əleyhissaləmin gəlməyi vardı. Yer üzərini ədalətlə dolduracaq, dünyanın qarşısında dayanacaq. Sülh, barış olacaq Sülh həmişə. Barış olacaqdı, düşmənlik qalmayacaq və biz hamımız bir-birimizə dost olacaq, yoldaş olacaq, qardaş olacaq və ədavət bir yolluq kökü qazılacaq yerin üzərinə. Çin çüdürət. Çin çüdürət ölməyəcək, şeytan öləcək o zaman axırın zaman. Axı ah, deyilir şeytan ki, Allah'a نافرمانlıq elədi və itaat etmədi, Adəmə səcdə etmədi. Allah qovud dərgahından. Şeytan necə istəmək istədi da? Dedi ki, biri bu olsun ki, məni qiyamətəcən saxla, ömür ver. Allah buyurmadıcı qiyamətəsin çet qaldın. Yox. Buyurdu ki, sən bir müəyyən vaxtdasən. Diri qalacaqsan. Doğru. O, o məygən vaxtda deyirlər elə İmam, İmam Zaman, Zaman ələmsan gəlməyidir. Onda müxtəlif təfsirlər var. Qiyamət müddə var, Biri amma budur. əsasən bu düz buyurursan İmam Zaman əleyhissəlamın gəlişi daha mənalı alınır. Hə, İmam Zaman ələmsan gələndən sonra hələ dünya başlanacaq. Səylənməyə. Onda görəcək ki, əsl yaşayışın mənası nədir din darlığının mənası nə mənədiyi isə anlamam. Hətta həqiqətən də doktor, mən ə, bütün dinlərə baxdıqda, mütaliə etdikdə bütün dinlərdə də var maraqlı budur. Məsələn biz xristianlıqda da Həzrəti Məsihin gəliş gözlənir. Yəni 1 milyard xristian nəzər alırsa, onlar da deyir ki, Həzrəti Məsih gəlməncə ki, qiyamət olmayacaq. Bizim Şiə yəqidəsi Nəzreti Mehdi diridir, gəlməlidir. Sünni əqidəsində də yenə bu həzrət Məhdinin gəlişi var. Də Hətta üzr istəyirəm, budizmdə nəzər saldıqda budizmdə ümumiyyətlə qiyamət məfhumu yoxdur. Yox. Yəni bu dinlərə nəzər saldıqda görürük ki, yəni belə bir şeyin olması. Hə, hamısı deyil. Mu təbidanə burada söz vardı ki, ortaq sözdür və hamısı dinlərin buna əqidəsi var. Və o da budur ki, qiyamətin gəlməyin düzdür, bəzi əlamətlər sayılıb müxtəlif kitablarda, müxtəlif dinlərin vasitəsilə. Amma O sözçü ön, çox önəmlidir və biz gələk onu ərziş qaydə verək, dərrə-bər verək. verək. O da budur ki, heç kim Allahdan başqa bir insan bilməz ki, qiyamət nə vaxt olacaq. Bu nə vaq opacaq. Bax besən Qur'an'a müraciət et. Müxtəlif ayələr Allah müxtəlif şəkildə qiyamətdən danışır və söz açır. Buyurur ki, əvvələn buyurur ki, qiyamət yaxındır, uzaqdadır. Onlar yaxında Allahın ilmində nə qədər yaxındır, bəlkə bizə görə çox uzaq olan misal üçün Allahın ilmində yaxındır, yaxındır. İkinci budur ki, qiyamət gələndə çoxlu ittifaqlar düşəcək. Az cümlə budur ki, zəlzələ olacaq. Hmm. Zəlzələlər çox zəlzəl olacaq ki, vardı ki, hop, ölüllər qəbrlərdən seçiləcək, qalxacaq torpağın üzərinə hmm. Hmm. ki, ondan sonra da qiyamət olacaq. Hmm. Və Dağlar yerişə gələcək. Bu ağırlıqda dağlar yeriyəcək, atılmış yun kimi olacaq da. Quranda bəylərlər. Bu qiyamətin gəlişində, gəlişində deyil, yoxsa gəlişində yox, yox, elə ondan o qiyamətdir. Qiyamətin, özudur, o qiyamətin, qiyamətin edin özü də gəlmədir. Hər halda bu dekabrın 21-i yox, yox olmayacaq bunu ki, bu, yenə də tamaşaçımıza bilərəşdən xatırladıram. Əlbəttə dindarlar adətən bu mövzuyə inanmırlar ya da belə deyə inanmamalıdırlar. Əslində inanmamalıdılar ki, bu, bizim inamamalıdır, ki bəli, bizim Allahımız var, peyğəmbərimiz var, imamımız var. Onların buyurduğu əsasda qabağa getməli. Amma bir Hı. məsələni xahiş edirəm xatırladaq. Günəşin tutulma ehtimalı bu haqda da danışaq ki, bu bir yəni ola bilər, hər zaman ola bilər. Bu müəyyən bir günə aiddir. Günəşin hə, hə. tutulmağı, ayın tutulmağı bunlar Allahın nişanələridir, ayələridir Hı. və çoxlu zaman bu iş olubdur ki adi bir haldır. Təbiətin adi bir halıdır. Yaxşı bir şeydir və ona görə ayət namazı var da müsəlmanlar neçə rəşət ayət namazı indi yəzən qılmışıq. Biz ayın tutulmasına, günün tutulmasına zərzələnin zəzəl, Zəzələn qopbağına bəzi yazıblar ki, yellər əsər ki, adam qorxa çox çox şədid və möhkəm yellər ola. Məsələn, göydən əsər, gərəyil, qırmızı yel, bunlar qorxox. O necə namaz qılasan? Buna təbii bir şəkil də vardı. Amma qiyamətdə çoxlu bir möhkəm şəkildə olacaq ki gün də gün tutulmada hər də gün sönəcək. O da qiyamətdə, o da qiyam zamanı gəlişindən sonra. Və onu da burada xatırlayım cinət ki, Quran-ı Məcid buyurur ki, Allah yəni peyğəmbərinə xitab edir. Ay mənim peyğəmbərim, sənə qiyamətdən soruşurlar. İkinə vaxt olacaq. Sən ələnə kanis saah. Onlara... Bəli bəli əsəlünə ki anis saah ayanə mursaha va qafazax bu qiyamət buyu şu qul ilmuha indər rabbi indi ya inna ma ilmuha indər rabbi ki yalnız bunun bilicisi Allah'a aiddir. Yəni Allah yalnız bunu bilici. Qiyamət nə vaxt copacaq? Hətta peyğəmbər də bilmir qiyamət nə vaxt olacaq. Ki qalsın zəyinislər bilə, ya bidən, o nusradamus bilə, Hı. ya mayalar, mayalar bilə lə kim bilə bilər Allahın işləri nə vaxt olacaqdı? Deyir ki buyu şu Yalnız Allah bilir. Elmi Allahın yanındadır. Onda olsa da şurulacaqdır kimsə onun qabağı. Hətta ticarət sahəsində də çox istifadə elədilər bu 21 of. dekabr əfsanəsindən. Aslında film düzəltdilər, filmlərin çəlməsi, ya müəyyən şəhərlərin təbliğat olunması, Hı. turisti bir vəziyyətə Hı. çevirməsi, ya bəzən bilərəşkən bu məsələnin üzərinə getdilər ki, daha artıq qabarsa. Bəl və bir də bir bu təyin etmək də bir cümlədə bir cümlədə ki bizim haqqımız yoxdur. Yəni bir inan, inancın üzüyü ilə ki müsəlmanlıq təyin eləyəq, vaxt müəyyən eləyəq qiyamətə ya İmam Zaman gəlməyinə. Hər kəs vaxt müəyyən eləyir o yalançıdır. Hmm. Yəni hətta İmam Zaman əlsam gəlmə məhqunda da bir söz deyən məmlə. Saud of da çox təşəkkür edirəm. Deməli tamaşaçımız da daha artıq şəkildə əminlikdən deyə bilərik ki 21 dekabr mövzusu bir əfsanədir. Yəni nə bizim dinimizlə və hətta Bir çox dinlərlə tam müxalif bir mövzudur tam rahat şəkildə ümidlə həyata baxaq. Hələ həyat davam edir. İnşallah Allah təala bizə də kömək olsun ki, amma təbi ələrə dinimizə, imanımıza həmişə sadiq olaq. Əgər bu qorxu müsbət məna adırsa, biz Allahdan qorxaq. Bu qorxu bəli özü gözəldir öz yerində. Ki, yəni Allahdan qorxumuz daha çox olsun. Bir daha təşəkkür edirəm sizə. Hı, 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 hı. Bəli, əziz tamaşaçılar, bir daha sizə həmişə əminliklə, ümid arzuyi diləm və hər zaman sadiq şəkildə dinimizə qalaq və gözəl dinimizə gözəəl şəxsdə əməl edənlərdən olaq. Sağ olun, Allah haqqı mərhəmət versin.